İnşallah Allah'ın köməkliyi ilə, yəni nəsə olsa eləsə, heç vaxtı ağlamayın, heç bir vaxt ya, heç bir vaxtı ağlamayın, qoyun imkan verin, rahat yatın mən. Oldu mu? İşdir birdən ölüb eləsəm, heç biriniz mənim üçün ağlamırsınız. İmkan verin, rahat məzarımda yatım. Oğluma isə mənim adımı verərsiniz. Yəqin ki, çoxlarınız bu görüntüləri izləmişsiniz. Şəhid Şahin Allahyarovun son dəfə çəkdiyi bu görüntülər hamımızın ürəyini sızlatdı. O çarəsiz baxışlarında sanki ölümün yaxınlaşdığını hiss edirdi. Vətən sevgisi iliklərinə qədər işləyən qəhrəmanımız ailəsinin onunla fəxr etməsini istəyirdi. Şahinin atası deyir ki, torpaqlarımızı bütöv görmək balamın ən böyük arzusu idi. Balam şəhid oldu, azar torpağımızdan ötürü. Torpağımızın birliyini də qurban olun onun qəbrinə. Vətənimiz çevirir, bizim daş-daşısın, mən onu da daşıqlayacağım. Bizim şəhidlər bugünkü gündə də zəfər qələbə çalırlar. İşğal olunmuş ərazilərimizdə Azərbaycan bayraqlarının uca tuturlar. Polad Həşimov, yenə də vurğulayıram, Polad Həşimov kimi, Şükür Həmidov kimi bizim qəhrəmanlar, milli qəhrəmanımız, mehri qəhrəmanlar və bugün sağ olub, gələcək qəhrəmanlıq salnaməsində sağ qalıb dövlətimizi, xalqımızı bu mənfur düşmənlərin dən təmizlənəcək və Azərbaycan Qarabağ Azərbaycan torpağına bir mənalı sür, əminamanlıq, yaxşı rifah gətirəcək. Ona görə var olsun Azərbaycan ordusu, Azərbaycan əskəri, Azərbaycan zabitləri və başda Ali Baş Komandan olmaqla. Buyurun. Hər şey göz qabağındadır. Bugünkü gündə bizim balamız, əzizimiz Şahin Allahyarov, Hüseyin Baraoğlu qəhrəmancasına həlak olub. Torpaqlarımız uğrunda. Onun bir videosuna baxdım mən. İnan Allah, bu videoya biganə qalmaq mümkün deyil. Balaca ürəyin sahibi nə qədər böyük ürəyə sahibdir. Şahin yox, bizim bütün balalarımız bu cür ürəyə malikdir. Əgər belə olmasaydı, bugünkü gündə biz cəbhədə qələbə çala bilməzdik. Var olsun bizim Şahin kimi həyatda bugün sağ olub, Qarabağda vuruşan oğlanlar, Allah Taalanın nəzərləri olsunlar üstün. Şahin doğulduğu Quba rayonunda torpağa tapşırılıb. Rahat uyu şəhidim, sən mərdliyinlə bütün ürəklərdə taxt qurdun. Artıq nəinki ailən, bütün Azərbaycan səninlə qürur duyur.